Əziz izləyicilər, bu günləri sizinlə növbəti uğurlu nəticəmlə bölüşmək istəyirəm. Bənövşə xanım bizə sağ gözündə görməsinin zəifləməsinə müraciət etmişdi. Və Bənövşə xanım həm yaxına, həm uzağa görməsi zəif idi. Və müayinə zamanı mirvari su aşkar olundu və Bənövşə xanıma mirvari su əməliyyatı və ağlı linzanın implantasiyası təklif olundu və bu əməliyyat icra olundu. Və bu günləri Bənövşə xanım həm yaxına, həm uzağa 100% görməyə malikdir. İstəyərim ki, Bənövşə xanım da öz fikirlərlə sizinlə bölüşsün. Hörmətli izləyicilərim, hörmətli dostlarım, həqiqətən məndə də göz zəifliyi var idi. Mən müraciət elədim Ruslan doktoruma. Mən ona ilk növbədə təşəkkürümü bildirirəm həqiqətən də. Həqiqətən də. Əlləri var olsun doktorumun. Məndə zəiflik, yəni gəldim müayinədən sonra göz zəifliyim də hardasa çıxdı məndə kataraks, mirvari suyu. Doktorumun sayəsində mən dünya işığına layiq oldum. Var olsun doktorum, mən bunu deyərdim.